Yeter olur. Milli Məclisin böyrü, Spes kanalının böyrü. Bu belə bir yerdə şəhərin ortasında mənim şamım meydan üstünə gətirdilər. Gecə ilə çox hörmətsizlik elədilər. Mənim şamın üzümün elə sifatda gətirmişdilər ki, heç olmasa ağzını bağlayardılar. Gözü açıq, ağzı açıq, olası sifatda döydü. Öz əlimlə yumuşam. Gülşən Aslanova 2012-ci ildə hərbi hissədə qulluq edərkən həlak olan Elfaq Əliyevin anasıdır. O, oğlunun müəmmalı ölüm səbəbinin bugünə kimi açılmamasından və ona şəhid statusunun verilməməsindən narazılıq edir. Dedilər, uşağın özünüzün asıfdır. Cibindən məktub çıxartdılar, ay ana, məni bağışlayın, mən demişdim, kişi kimi qulluq eləyəcəm. Burada mənə gündirlik vermədilər, ona görə də mən bu işə əl attım. Bizim öz ermənilərimiz, bizim içimizdə olan ermənilər mənim balamın başını belə yedilər. Başqa əsgər valideynləri də övladlarının hərbidən müəmmalı ölümündən danışırlar və bildirirlər ki, bugünə kimi nə cinayətlərin üstü açılıb, nə də aidiyyatı qurumlar onlarla maraqlanıb. 14 ildir çalışıram, eyni sözü yazırlar ki, erməni gülləsi dəyməyib, məvrim, ona görə şəhiddir. Amma mənə kağız gəldi, öyrən vaxtı ki, xidməti vəzifəsini yerinə yetirərkən əlaq olub. Nədən hər yerə pul xərcləyə bilirik? Yəni bir şəhid anasını nümunə göstərib, onu şad eləmək, onun ürəyinə sərin su səpmək, o qədər mi çətindir şəhid adı vermək? Hərbi prokurorluq tərəfində mənim düzdür, bütün hamısı deyilibdir, yəni mənim şikayətim ona ki, düzgün obyektiv baxılmır. Bilirsiniz necə? Yəni, Karal rəisi mənim oğlumu güya aparır, postları yoxlamaq adına və 10 dəqiqə, 20 dəqiqə keçməmiş mənim oğlum qətlə yetirilir və sonra sübut edilir ki, həmən Karal xidməti rəisi, zabit, onun günahı ucbatına mənim oğlum həyətdə yoxdur və həmən zabit də bugünə qədər cəzalandırılmayıb və xidmətin davam elədir. Oğlumun elə meydini gətirdilər. Heç bir şey eləmədilər, nə şəhidliyə adı verdilər, nə heç bir şey, heç bir dövlət tərəfindən. Mən oğul böyüdüm, ağıllı, kəmallı bir vətənə oğul verdim. Axırda dövlət oğlumu belə saxladı. Heç 7 ay əsker saxladı, 1-6 ay saxlayıb göndərmədi mənim oğlumu, sağ salam. Ateşkəs Qurbanlar İctimai Birliyinin sədri Bəyalı Əzizov deyir ki, Azərbaycanda şəhidlərin və ailələrinin sayı ilə bağlı düzgün məlumat yoxdur. 1988-ci ildən bugünə kimi bu say təxminən 16-17 min nəfər civarında olub. Bu dövrdə təxminən 3-4 min nəfər itkin düşüb ki, onlar da sonradan məhkəmələrin qərarı ilə bu adı alıblar. Ümumilikdə isə Azərbaycanda təxminən 21 min nəfər şəhid var. Son dövrlər Azərbaycanda hərbi hissələrdə həlak olanlara da bu status verilərsə, o zaman bu sayı 23 minə çatacaq. Bəyalı Əzizovun sözlərinə görə bu əsgərlər hərbidə həlak olublarsa, qanunla onlara şəhidlik statusu verilməlidir. Nazirlər Kabinetinin qərarı var. Şəhid Azərbaycan torpaqlarının suverenliyi, bütövlüyü, ərazi bütövlüyü uğrunda deməli həlak olmuş şəxsdir. Yəni orada səbəblərini görsəzmir ki, bu erməni gülləsindən öldü, ya qeyri səbəbdən öldü, bunların heç biri görsəzmir, göstərilmir. Yaxşı, əgər bunlar yazılıbsa, onda niyə burada şəhidlik verilməsin? Ehtiyatda olan Zabitlər İctimai Birliyinin sədri Telman Əbilov şəhidlik statusunun verilməsində yaranan çətinlikləri həmin ailələrə veriləcək maddi vəsaitlə bağlayır. Onun sözlərinə görə hazırda belə ailələrə 200 manat müavinət verilsə də, bu respublikada orta aylıq əmək haqqı qədər də yetmir. Bizdə orta əmək haqqı Azərbaycanda təxminən 400 manatdır. Əgər o şəhid sağ salamat qalsaydı, gedib ən azından işli bir orta əmək haqqı miqdarında ailəyə pul gətirərdisə, nə üçün gərək heç olmasa o şəhid ailələrinə verilən müavinət indi orta əmək haqqı məbləğində olmasın. Hətta ateşkəsdən sonra keçən deməli bu 10 il dövründə bir 2000-ə yaxın bizim hərbi qulluqçumuz həlak olub. Onların demək olar ki, o 2000 nəfərin demək olar ki, bir 5-10%-dən şəhid adı verilib, gör ki, hansına ki, erməni gülləsi deyib, hansı ki, minəyə düşüb. Sadəcə olaraq, bizdə bu kateqoriyada olan deməli, vətəndaşların güya ki, saylarının çox olmasını bəhanə edirlər, gör onlara müəyyən müavinətlər, müəyyən imtiyazlar verilir, maddi cəhətdən onları çatdırmaq olmur. Ona görə də bizdə müvafiq o vəzifəli şəxslər, bu şəhid adının, şəhidlərin deməli, sayını deməli, azaltmağa çalışır.
Hərbi ekspert Cəsur Sümərinli şəhidlik statusunun verilmə mexanizmində bir anormallığın olduğunu deyir. Onun sözlərinə görə Azərbaycanda hər bir əskərin ölümü ilə bağlı hərbi hissələrdə məlumatlar var. Buna görə də onlara bu statusun verilib-verilməməsi ilə bağlı ailələrdən müraciət gözlənilməməlidir. Yəni dünyasında əksər hərbi qulluqçular şəhid statusunun verilməsinin tərəfdarıyıq. Çünki bu həlak olma, dünya dəyişmə halı onun hərbi, yəni hərbi qulluqçunun hərbi xidmət zamanında baş verib. O baxımdan istər-istəməz, yəni vətənə xidmət edərkən o dünyasını dəyişib və bu baxımdan onun şəhid statusunun verilməsi vacibdir və yenə qeyd edilir ki, bu istiqamətdə Türkiyə təcrübəsinin öyrənilməsi də vacibdir. Türkiyədə misal üçün hər hansı bir hərbi qulluqçu avtomobil qəzasında dünyasını dəyişərsə, baxmır ki, yəni bu mülkdə yox, hərbi avtomobildə ona şəhid statusu verilir. Yəni, hərbi ekspert hərbidə intihar edən əskərlərə də bu statusun verilməsinin vacibliyini vurğulayır və bildirir ki, bu halların olması da məhz hərbidə olan təzyiq və çətinliklərdən yaranır. Elfaq Əliyevin anası isə övladının şəhid adı alması üçün döymədiyi qapının qalmadığını deyir. Mən də mübariz görəcəm, güclü güclüsüzə qalib gəlir. Ölən bir günündən demişəm, görəcəm, məhrub olam. Mən neytral adamam, mən axırda hərbi hissənin qarşısında özümü yandıracağım, söz verirəm bunun canı üçün. Başqa şeyə əlacım qalmadı.